Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, inşallah Azərbaycan. 30 ildir həsrətini çəkdiyimiz Zəngilandayıq. Bildiyiniz kimi 29 oktyabr 1993-cü ildə Azərbaycan torpağı olan Zəngilan Ermənistan silahlı qüvvələri və onların köməkçiləri vasitəsilə, terrorçular vasitəsilə işğal olunmuşdu. Lakin təxminən 27 il sonra 20 oktyabr 2020-ci il tarixində Azərbaycan müzəffər ordusu tərəfindən Zəngilan azad edildi. Aprel ayının 7-sində Ekoloji və Təbii Sərvətlər Nazirliyi ilə bir qrup jurnalist Zəngilana səfər etdi. Səfərdə həm də əslən Zəngilandan olan Love TV-nin jurnalisti Afət Telman qızı da vardı. Səfər zamanı gözlərində sevinç içində həyəcan olan Afət Telman qızı tez-tez Zəngilana neçə kilometr qaldığını soruşurdu və nəhayət o illər sonra öz ata yurduna səfər etdi. Afət, uzun zamandır doğma torpağına gələ bilməsə nə hiss edirsən? Çox gözəl hisslərdim, sevinç hisslərdi, qarma-qarşı hisslərdi, hamısı bir-birinə qarışıb, amma da buradan çox gözəl hisslərdi və bura gələndə dərindən nəfəs aldım, bu Zəngilanın havasını içimə çəkdim, doyunca içimə çəkdim. Gözəl hissi, gözəl, çox gözəl hissi və şükür ki, bu günü görmək nəsib oldu mənə. Doğrusu inanmırdım, elə bilirdim ki, bu dünyadan köçüb gedəcəm, Zəngilanı bir daha görməyəcəm, bu torpağa ayağımı basmayacağım. Nəhayət 28 ilik həsrətin sonu. Çox sevinirəm, çox söz ifadə edə bilmirəm, çox sevinirəm. Zəngilanı nə aparacaqsa? Zəngilanı torpağa aparacaq. Torpaq aparacaq, imkan olsa, imkan olsa doğmalarını gəlbini ziyaret edə bilsəm. Neçə yaşına çıxmışsınız Zəngilanı? Mən Zəngilanıda yay tətillərində gedirdim. Mənim valideynlərim Zəngilanı doğumludur. Yay tətillərində gəlirdim Zəngilana. Hər yay tətilində Zəngilana gəlirdim. 92-ci ildə gələ bilmədim, 91-ci ildə sonuncu gəlişimdə. Hər yay tətilində mən Zəngilanda oldum. Sonuncu tətil necə hatırlayırsan? Sonuncu tətil 91-ci ildi. Mən 89-cu ildə kabrəndəsində işləyirəm Zəngilanda. Doğrusu heç ağlıma gəlmirdi, amma ara sıra ateş səsləri gəlirdi, vəziyyət gəlirdi, olduq artıq bəlli idi, müəyyən proseslər gedirdi, siyasi proseslər gedirdi. Amma inanmırdım ki, torpaq işğal oluna. Şükür bugünə, şükür ki, artıq biz işğaldan danışmırıq, azadlıqdan danışırıq, torpaqlarımızın azadlıqdan danışırıq, şükür bugünə. Səfər zamanı Xəyyam adlı sürücüdən bütün jurnalistlər xahiş edirdi ki, avtobus yavaş sürsün. Hər saniyəni qənimət bilib, obyektiv və kələkötürlü yollarda stabil saxlamağa çalışırdıq. Bəs Həkər hara? Burada keçən çaydı? Yox, Həkərdə olaq bu. Axır ki, gəldik çatdıq Zəngilanın mərkəzinə, palıd, tut toxumları və digər ağaclarla. Kanalonç olaraq təbiətə növbəti tövbəmizi də verdik. Zəngilan torpağında şəxsən mənə qismət oldu tutun toxumlu. Əkmək, səpmək, tut ağacı yetişəcək, tutdan da ki, hər şey olur da, da nə olmur ki? Biz Zəngilanlı olaraq bizim işimizi gördük. Xeyirli olsun, Qarabağlı olaraq xalqımız gəldi. Amin. Tut ağacıdır, tut toxumları səpmək. İnşallah, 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 inşallah. Hörmətli izləyicilər, Ekoloji və Təbii Sərvətlər Nazirliyi, həmsə Adiyyə İctimai Birliyi tərəfindən Zəngilan rayonunda ağaclar əkilir, palıd ağaclarıdır. Və tut ağacları və digər ağaclar, dekorativ ağaclar əkilir. Biz də kanal launch olaraq bir neçə ağacımızı əkdik və palıd ağacının toxumlarını yerləşdiririk. Rayonun Vənəzli kəndində isə gördüklərimiz əsl terror idi. Araz palıdı, ağacı kimi xeyli təbii sərvətimiz terrorçular tərəfindən məhv edilmişdi. İctimai televiziyanın operatoru isə namaz qılaraq dualarını edirdi.
Gördüyünüz bu ərazi isə Oxçuçay çayının ətrafıdır. Azərbaycan təbii sərvətlərinin qanunsuz istismarının növbəti faktının şahidi olduq. Hörmətli izləyicilər, gördüyünüz kimi Zəngilan rayonu ərazisində yerləşən Oxçuçay çayının sahilindəyik və kadrlardan da gördüyünüz kimi burada uzun müddət baş çağırması var göstərir və çarxananın qalıqları isə çarxanda çıxan turlantı qalıqları isə bax, bu çayı axtıraraq tək Azərbaycanın yox, ümumiyyətlə bəşəriyyətin həyatını təhlükə yaxınlar və gördüyünüz kimi bütün qalıqların hamısı çaydadır. Erməni terroru bitmək bilmirdi. Bəsit çay ətrafında onlarla ağac kəsilib, yandırılıb. Yekunda isə Bəsit çayın ətrafında xatirə şəkilləri çəkdirən jurnalistlər bir daha bu ərazilərə dönmək ümidi ilə Bakıya yola düşdü.